Xəbər verdiyimiz kimi, bu gün Füzuli və Xocavənd rayonlarındakı hadisələrdə 7 polis əməkdaşı həlak olub, daha 6-sı yaralanıb. Həlak olan polis əməkdaşlarından biri 1994-cü il təvəllüdlü Cəmalzadə Asim Qnyazoğlu Xəzər xəbərin aparıcı redaktoru Azər Teymurlunun qaynadı. Bu barədə jurnalistin özü məlumat verib. Qeyd olunub ki, şəhidin nəşi vida üçün hazırda Sumqayıt şəhərinə gətirilir. Məlumat üçün bildirək ki, saat 1:00-radələrində Zuliy rayonu ərazisində polislərin olduğu yük avtomobili aşıb. Nəticədə Daxili İşlər Nazirliyinin 3 əməkdaşı hadisə yerində həyatını itirib. 6 əməkdaş müxtəlif dərəcəli bədən xəsarətləri alıb.